ilm tələbəsi olmayan cahil sələfələrə məzhəbi tutub getmək olar mı? Baş baş necə? İlm tələbəsi olmayan cahil, yəni adi sıravi sələfələrə məzhəbi tutub getmək olar mı? Yəni ilm tələbəsi deyil də sıravi qardaşlar. Hansı məzhəbi tutub gedəcəksən? Hansı məzhəbin məd mədrasəsi bizim ölkədə var? La da deyək ki məsələbə tutdun, getdin. Yəni məzhəblə getməyə icazə verən alimlə var bir şərtəngə təsəvvüf keçməsi olmasın. Yaxşı, problem yoxdur. Hansı məzəbə tutub gedəcəksən? Hənəflər Şafiiət tutub gedəcəksə bizdə Hənəfi Şafi mədrəsəsi yoxdur. Nə Malikilə, nə Həmbelin mədrəsəsi yoxdur. Gəlb kimdən sonra? Əksər Hənəfi Şariflər də ya Mətru ya da Əşərilərdə, onlarda təb olacaqsan. Həmbəllər də özünə Həmbelə deyənlərdir, ya Xavajlardır, ya da ki Xvanlardır. Sonra qaldı Malikilər, Malikilər də bizdə yoxdur. Onlarda da ki Afrikada, zətdə Mağribdə Marrakeshdədilər. Hansı məzəbə tutub gedəcəksən? Təqdir etmək istəsənsəsə soruşanda tə soruşursan tələbələrdən ona sənə lazım olan hökm verib verir, təqidlisə gedirsən. Bizdə maddəsə yoxdursa sən gəb nəsə soruşasan, sən Şafii məzhebini olubsan, Şafii məzhebinin fikrini kimdən öyrənəcəksən? Biz onun müəllimləri var. Müəllimi olsa da belə ya Maturidi ocaq da əşarı olacaq. İndi əşar əksər Şafilər Maturidi əşarilərdir. Hənəflər də ki Maturidilərdir. Onlardır bu günün ən böyük siyasəti nədir? Məzəhbətli adıyla öz əqidlərini yeyitməkdir. Məzhebdən tutunmalıdırsən. Desən yaşı tutuna, baxsan ki, məzəbi sənə təlqin edənlər kimlərdir? Ya ixmanlardır, ixman fikrə düşmüşlər ya da kimlərdir? Əşarə mətrudellər. Bu gün sənə məzheb ailə səbəbi öz əqidləsin yeyidəcəksən. Bunu da gördük. Məzheb məzheb dedilər, sonra başladılar hakimləri danışmağa, mitinqləri caiz görməyə. Hakimlərin şəkillərini karikaturadan çəkiblər, Facebookda orda burda ələ salırlar. Görsən sən məzheb sənə hara aparı çıxartdı? məzhebə getmək bu sadə bir nədir variantdır. Öz digər etiqadlarını sənə yeritmək üçün. Təqrid eləməyəsən, təqrid eləmək var. Zaten bu məzheblər gəlməmişdi qə bizim Azərbaycan dəvətində, Azərbaycan. Mən camaat kima təqrid edirdi ki? Qəlib tələbədən soruşurdu elə misal üçün də. Demirəm ki, tələbəyə təqrid eləyək. Bax ki buna nə lazımdır? Məsələnin hökümü lazım idi. Qəlib tələbələrdən soruşurdular, düzdürmü? Tələbə də bildiyi elmindən, eşitdiyi sözlərdə alimlərin sözlərindən, düzdürmü? Bildinə etiqad etdin, sənə deyirdi. Sən də geyib, mən də geyib, hamımız bilirik, əməl eləyirik, düzdür? Yaxşı, təqlid elədik, eləmədik. Yəni təqlid eləmə nə üçün? Deyildi Deyil ki, təqlid elə qurtulda, sən daxilədən sən hara araşdırırsan. Təqlid elə hökmünü öyrənəndən get canını qurtarsın da. Daha sən çox baş sındırma, sənə nə lazımdır? Əməl eləmək, hökmü bilmək. Amma hökmü olsa soruşub bilirdi də. Güya bu nədən çıxdı ki, nədən qurtuldu ki? Yenə gəlib təqlid edir. Şuraya gəlsən, məzəhvə təqlid elədir. Ya da ki ümmə özünə məsələn alimlərin sözlərindən hər hansı biruna dəyilik etmələri fərqlidir. Yenə hər bir halda təqidd elədə deməli ha, hə, burada başqa problem nədir? Sən özünə dəvət eləyirsən. Öz məzhəbbə dəvət edirsə problem burdadır. Əgər təqidd eləməkdirsə qurtuluş yolu. Bu zaten elə səndən qabaq da məsələn bu məzhəblərə tarmamışan qabaq da bu zaten təqlid eləyirdi də. Hə? Gəl tələbələrdən soruşur. Hökmünü aldıqda qeyb əməl eləyirdi. Düzdür? Canı qurtardı, qurtarmadı. Sən gəldin lap çətinləşir. Nə? İndi yəni, bu bədbəxli indi bir məzhəb seçməliydi. İndi görə, hələ bu mərzəfə bizə bilən var ümiyyətlə. Ya Həmbəli məsəbi. Gör kimdən soruşum? Mədrəsəsi yox, məktəbi yox. Kimdən soruşacağam? Gələcək internetə bilmir, kimdə nəcisidir. Həmbəli məsəl falan kəs danışır. Ha bunun nə əqliyəsi bilinir, nə bir yolu bilinir, mənəci bilinir. Gedib belə azacaksan, bu gün sözündən çıxışından xoşun gələcəz, amma etiqadını qəbul edəcəksən. Salamaq qalmasan sənə şükür alar. Bizdə alhamdulillah heç bir mərzəbə təsib keşdi yoxdur. Bir də zətfə öz cibimizdə bir söz demirik ki, alimlərdən eşitdiyimiz sözləri danışırıq da. Bildiyimiz məsələ biz heç hansı alimin sözünə biz müxalif olmuşuq kiminsə sözümüz fikr məsələni deyəndə. Nəsa bir etiqad edib deyəndə də de bir fikr məsələdir. Hər hansı bir məzhəbin sözü deyil. Ola bilərmi-san mən burada məsəl məsəl var burada bir dənə su sual verdim fikr məsələ. Mən cavab verdim. Ola bilər ki, bəli bu hənəflərdə tərciz olunan görüşdür. Məsəl olaraq həmbərlərdə isə nədir? Müxalif görüşdür. Mən də həm hənəflərin sözünü dedim də. Şərtlə də dedim ki, hənəflər belə deyir və bu haqqdır. Zaten mən söz deyəndə 4 məsələdən qarağı çıxmıram ki, Əşarətdə kiradim ki, flan məzəbin sözü də və bu məsələ görə budur. Sən məzəb-məzəb biləsən gedib kimə təqir görüm kimə təqir edirsən, görüm kimdən soruşursan. Hər məsələdə sən məcbursan axı, axtarasa görür bu məsələdə həmbərlər nə deyir? Məzəb seçməsən axı. O problem yarandı səndə. İndi gəl həmbəli axtar Azərbaycan da. Və Məhəmmədiyyin tələbəsi var və Şafi elmi tələbəsi var. Şafiilər var, o deyə ged, mətrudələr əşərilərdir. Ged onlarda dini onlardan öyrənəcəksən. Məzəhəb-məzəb deyib cəmiatı belə gicəleyiblər qardaş. Həqiqi həllömdür. Yəni kiminsə xətinə dəymərsən, həqiqimən də belədir. Sən məsələmədə özün daha çox problemə salırsan. Nəinki əvvəl yaxşı rahat idin, gəl söyləyim qardaş, sağlamlıq necədirsə namənun əşkə oldu. Qardaş, bu məsələdə bu hökm nədir? Bu qardaş oxuyub gələb hardasə, düzdürmü? Məddənədə, Məkkədə və filan yerdə ailənə görə bir qarşı bu məsələdə bu rəy budur ki, sən cümə qışlını alsan vacibdir. Cümə qışlama vacib. Niyə görə? Hədisə görə. Bəli, vacibdir. Hansı məsələyə görə vacibdir? Cümhura görə nədir? Müstəhəbdir. Sünnə muhakkələdir. Yenə mən sənə bu dörd məsələdə birin sözündüm. Sənin fəqrində də həm bəllərin sözü deyilmi? Xəyanəfilərin uşaflarıdır. Ha hə, bu dedi ki, Əlhamdullah qardaş bu rəyi götürür, getdəməl elədi. Əməl etmək lazımdır, qeyb əməl elə. Dəlil nə də desən ki, ha hə, Allah rəsul buyurur ki, hər bir cünüb olan kəsə cünə quslama vacibdir. Qaraş hökümü vacibdir. Bəli, belə rəy də var, amma infəsahi odur vacib. Bu da ha hə, Əlhamdullah Allah razı getdə bilədi. Çox da dəlili də soruşma. Niyə ki təqlidçiyə cahilə dəl də etyəcəksən. Gəlir şeyxdən, ordan, burdan müftidən sözünü soruşur. O da hökmlə verir, qeyri, ki hər məzəhb gedəndə dəlillərini soruşur ki. Deyir bizim məsələyə görə bu falan dəlilin soruşsa da ki bilməyəcək. Ehtiyac oldu da deyir mən təqlidçi yəndə mənə dəlil lazım deyil. Mənə lazım əməl edim, işləm əməl edim. 200 il bundan əvvəl də əməl edirdiz də. İndi məzəb söhbətində sağolla ortaya məzəhbə çağırınlar ki kimlər də başsa ki yemnatru dedi, ya aşlar deyər ki ixvana meylli bir kəsdir. Nə oldu? Qurtulduğunu heçindən yeni qurtuluş yolu tapa bilmədi. Məddəsələr də yox, məktəblər də yox. Dem, bəxt yar, nəsə bunu öyrənmək üçün mən gedim hənəfi məzəb öyrənim, gedim oturum. Məsələ harda oturum? Hənəfilər bizdən çıxardılar. Məsəl diə ki, gedim Qazaqda bir dənə mədrəsa var, oturum orada hənəfləri öyrənim. Və ya gedim, nə bilim, başqa şimal bölgəsində, hə. Şafii məzəb öyrənməyənsə burdan başa qurtara gəlmə razı. Nədir? Hər hansı bir mərkəz var mədə, o da yoxdur. O olsa da kimin əlində olacaq? Sufi olacaqlar, təriqətdə sufi olacaqlar, əqidədə də ki, əşəri və mətturdə olacaq. Patdun getdin. Heç şeydə qurtuluş yolu tapmadınsa. Salamatı belə qalmağındır, qardaş.